Qarabağda müvəqqəti yerləşdirilən Rusiya sülh məramları ilə yerli separatçıları dəstəkləyən ermənilər arasında insident yaşanıb. Ermənilər sülh məramlarının Xocalıdakı hərbi bazasına gedən yolu bağlayıblar. Onlar avtomobilləri yolun hərəkət istiqamətində saxlayıblar. Rusiya sülh məramları avtomobili əlləri ilə yoldan kənarlaşdırıblar. Kadrlardan görünür ki, hadisə yerindəki ermənilər hər an təxribat törətməyə hazırdırlar. Ermənilər Rusiya hərbçilərini onları blokadada saxlamaqda ittiham edir. Hətta onların ünvanına təhqiramiz ifadələr də işlədirlər. Sülh məramlarının fəaliyyətinə maneə yaradırlar. Rusiyalı hərbçilərdən biri separatçıya sizə nə qədər pul veriblər deyə söz atır.